İctimai vəkil Samir Zeynalov sosial şəbəkədə Səhiyyə və Korrupsiya adlı yazısı ilə Səhiyyə Nazirliyini rüşvətxorluqda ittiham edib. Vəkilin sözlərinə görə, hər kəsin Sabunçu xəstəxanası kimi tanıdığı 3 saylı şəhər klinik xəstəxanası korrupsiya yuvalarından birinə çevrilib. Yazıda qeyd olunur ki, xəstəxana rəhbərliyi elektrik işlərinin çəkilişini Səhiyyə Naziri Oktay Şirəliyevin kuraysiyasında olan Turqay MMC-yə həvalə edib. Bu məqsədlə sözü gedən şirkətə 9602 manat pul ödənilib. Samir Zeynalov həmçinin onu da qeyd edib ki, Turqay MMC 2018-ci ildə Abşeron rayon mərkəzi xəstəxanasının tikintisini həyata keçirib. Nazirlik tərəfindən bu məqsədlə 11 milyon vəsait ayrılıb. Şirkətin bugünü olan vergi borcu isə 24 milyon manat təşkil edir. Şirkətin qanuni təmsilçisi Rafət Orucovdur. Azərtacın 2005-ci ildə verdiyi məlumata görə Turqay MMC-nin dövlət büdcəsinə 4 milyard 797 milyon manat vergi borcu olması səbəbindən şirkətin təsisçisi Abbasov Tamerlan Yəhiyəoğlu Cinayət Məcəlləsinin 213.4-cü maddəsi ilə təqsirli bilinərək Sumqayıt Şəhər Məhkəməsinin hökmü ilə 1 il 6 ay azadlıqdan məhrum edilib. Lakin o qısa müddət ərzində azadlığa çıxıb deyə Samir Zeynalov qeyd edib. Onu da bildirək ki, Səhiyyə Nazirliyində tenderlərə nəzarəti Nazir Mavini Elsevər Ağayev həyata keçirir. Sabuncu xəstəxanasında doğuluşun qiyməti 600-1500 manat arasındadır. Həkim və tibb bacılarına müəssisənin dövlətə aid olduğunu, xidmətin, dərman preparatlarının pulsuz olmalı olduğunu deyəndə isə gülərək insanlardan ironiya ilə harada yaşadıqlarını soruşub, bu xəstəxananın adının dövlət xəstəxanası olduğunu deyirlər. Xəstəxananın baş həkimi Fikrət Zeynalov isə Baş Dövlət Yol Polisi İdarəsinin rəisinin qardaşıdır. Sabunçu xəstəxanası cari ildən təbibin tabeliyində fəaliyyət göstərir deyə İctimai Vəkil Samir Zeynalov öz profilində paylaşdığı məlumatda qeyd edib.